Biznes həyatı qıraqdan göründüyü qədər sadə deyil. Dostlarım hətta bəzən Instagramda mənim şəkillərimi görəndə "Ağa bəy, okey, əla yaşayırsan, bütün gün müdürsən, gəzirsən, tez çıxırsan, tez girirsən işlədiyin vaxt işə." Amma onun fonundakı o stresi, saatlarca yuxusuzluğu heç kim bilmir. Birinci dəfə 2015-ci ildə universitet qəbul imtahanını vermişəm, amma istədiyim yerə qəbul olmadığım üçün universitetini imtina etmişəm. Son 6-cı ildə isə yenidən imtahan verərək atamın istəyinə uyğun olaraq İdman Akademiyasını seçdim. Onu seçməkdə məqsədim universiteti bitirdikdən sonra polisliyə müraciət etmək idi. Amma sonradan gənclər sektorunda işləyərkən özümü polis olaraq da deyil də daha başqa bir sahələrdə aktiv gənc kimi iştirak etmək iqtidarında gördüm. İldə düşündüm ki, artıq öz şirkətimi qurmağın vaxtıdır və keçmiş işlədiyim şirkətdən bir dostumuzla bərabər yeni Gradfield şirkətini yaratdıq. Uğur üçün çox çalışmaq sözsüz ki, vacibdir və ən əsası hər hansı bir işi görürsənsə, onu sıfırdan, ən aşağı vəzifəsindən başlamalısan ki, o işin dərinliklərini biləsən. Yoxsa düşünmürəm ki, o iş uğurlu olacaq. Yetdən sonra taksi şoferliyi elədiyim vaxtlar da olub, hər hansısa bir dostumun obyektində satıcı kimi çalışdığım da olub, qardaşımın bazarda biznesi var. Elə vaxt olur, gedib qardaşıma kömək eləyib, oradakı malları boşaldım, ondan müəyyən bir məbləq alırdım. Ya onun əvəzində bəzi işləri mən görüb, müəyyən bir məbləq qazandım. Düşündüm ki, davam eləməliyəm, çünki əgər indi imtina eləsəm, bir də heç vaxt onu qazanamayacağım. İlk yarandığından 3 qat daha böyük bir şirkətdə çalışırıq hal-hazırda. Bir işə başlayırsınızsa, onu tamamən maliyyə azadlığına çıxartmamış başqa işə keçməsin gənclərimiz. Bizlərimə, belə deyək, vıxadnoy vermək üçün özüm onların əvəzində gedib hosteldə durmaq məcburiyyətinə qalıram. Gün olur, səhərə qədər yatmıram, resepsiyonda dururam. İş gedən mühitdə hər zaman problem olmalıdır. Önəmli olan problemin olmağı deyil, önəmli olan problemin necə həll olunduğunu tapmalıdır.